Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Aprelin 11-i saat 16:20 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Gorus rayonunun Dığ yaşayış məntiqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən Azərbaycan ordusunun hərbi qulluqçuları Zalov Vidadi Nizami oğlu, Həsanov Elşad Qabil oğlu və Tağıyev Səbuhi Gündüz oğlu şəhid olub. Qeyd edək ki, şəhid olan hərbiçilərin üçü də gizir olub. Erməni hərbi texnikaları sərhəddə yığılır. Böyük əməliyyat başlayır. İranın aylardır Ermənistanı təhrik etdiyi insidentin əlamətləri görünür. Global Info xəbər verir ki, Kaliber Ermənistanın Laçın istiqamətinə sürətlə ağır texnika və çoxlu sayda canlı qüvvə cəmləşdirdiyi haqqında məlumat yayıb. Ermənistan artilleriya və zirehli texnikadan istifadə edirdi. İravan böyük hərbi əməliyyatları hazırlaşır. Məlumatda bildirilib. Qeyd edək ki, Laçın istiqamətində Dığ kəndi yaxınlığında ermənilərin təxribatı nəticəsində ordumuz şəhidlər verib və yaralılarımız olub. Ordumuz erməni təxribatına sərt reaksiya verib. Ermənilər könüllü dəstələr toplayır. Zəngəzurda ermənilər könüllü dəstələr toplayır. Bu barədə haqqın az məlumat yayıb. Bu o deməkdir ki, Azərbaycanın suveren ərazilərinə yeni təxribatlar, hücumlar gözlənilir. Qarabağ erməniləri Azərbaycan hakimiyyətinə görüş keçirmək təklifi göndəriblər. Lakin belə bir təklifin fonunda sərhəddə təxribatlara əl atmaqdan da çəkinməyiblər. Belə ki, erməni təxribatı nəticəsində artıq şəhidlərimizin olduğu bildirilir. Bəs görəsən bu cür təxribatlar fonunda Azərbaycan tərəfi Qarabağın erməni icmasının görüş təklifini qəbul edə bilərmi? Mövzunu konkret azı şərh edən politoloq Cümşüd Nuriyev bildirib ki, münaqişə aparan tərəflərin hər birinin sülh yaratmaq məqsədi ilə qarşı tərəfə müraciət etməsi mümkündür. Separatçılarla hansısa səviyyədə danışıqlar olmamalıdır. Biz iki dəfə müraciət etmişik, amma cəmi bir görüş baş tutub. Ona görə də ermənilərin indiki müraciəti anlaşılandır. Ermənistandan nə qədər təpki olsa da, Qarabağda yaşayan minlərlə erməni Azərbaycan dövlətinə müraciət ünvanlayır və bizim vətəndaşlığımızı qəbul etmək istəyir. Yəni burada qeyri-adi heç nə yoxdur. Təklifin onlar tərəfindən edilməsi də ciddi problem deyil. Amma görünən odur ki, separatçıların çoxu bu görüşün keçirilməsini istəmir. Çünki Laçından başlayan atışmalar, şəhidlərimizin olması belə qənaətə gəlməyə əsas verir. Görünən odur ki, bu təklif Ermənistanın daxilindəki Daşnak partiyasının nümayəndələrini, eləcə də Qarabağla bağlı iddiaları olan erməniləri razı salmır. Onlar çox təhlükəli oyuna daxil olublar. Sərhəddə atışmanın baş verməsi, şəhidlərin olması daha çox Azərbaycan tərəfini təxribata çəkmək xarakteri daşıyır. Politoloq Qarabağda Avropa missiyasının olmasına da diqqət çəkib. Onların əsas məqsədi münaqişənin qərb səviyyəsində həll olunmasıdır. Təxribatların baş verməsi onların hesabatı və Azərbaycanı daha pis vəziyyətdə təqdim etmək üçün lazımdır. Amma ermənilərin bu planının baş tutacağına inanmıram. Rusiya da bu işlərdə iştirak edir. Çünki KTMT nizamnaməsinə görə sərhəddə atışmalar baş verərsə, bu zaman ordu müdaxilə etməlidir. Ermənilər bəlkə də belə bir təxribat törətmək üçün gizli razılaşıblar. Ola bilər ki, onlar Azərbaycanın hücuma keçməyini istəyirlər və rəsmi Bakını fakt qarşısında qoymağa çalışırlar. Bununla da əldə etdiyimiz uğurları əlimizdən almaq məqsədi güdürlər. Amma ordumuzun belə bir təxribata gedəcəyinə inanmıram. Hazırda Ermənistan həm Avropa, həm də Rusiya ilə oynayır. Odur ki, hər iki halda vəziyyət İravanın xeyrinədir. Çünki onlar diqqəti sərhədə yönəldiblər. Həm də Azərbaycanı təxribata çəkməyə çalışırlar. Bu təklifdən sonra ermənilərin sərgilədiyi reaksiya belədir. Azərbaycan hökuməti bu təklifə müsbət reaksiya verəcək. Amma biz heç bir halda təxribata getməməliyik. Ermənilərin sərhəddə törətdiyi təxribatlar nəticəsində şəhidlərimiz var. Erməni tərəfi isə 3 itki verib və bir neçə yaralısı var. Hətta Ermənistan əlahiddə ümumqoşun korpusunun komandiri Armen Gözəlyan da yaralanıb. Korpus komandirinin cəbhədə yaralanması vəziyyətin gərginliyindən söz açır. Maraqlısı isə budur ki, erməni tərəfi niyə vəziyyəti indi gərginləşdirdi? Əslində cavab sadədir. Mayda Vaşinqtonda keçiriləcəyi planlaşdırılan üçtərəfli görüş əsnasında bu hadisənin olması heç də təsadüfi deyil. Hansı ki, Rusiya son zamanlar Avropa İttifaqının müşahidə missiyasını
Effeksiz sayır və regiona KTMT sülh məramlarının göndərilməsini təkid edir. Deməli, Qarabağda həyata keçirdiyi özbaşınalıqlardan doymayan Rusiya indi də sərhədə meylini salıb. Putinin Ukrayna kampaniyasında bataqlığa batdığı hər kəsə bəllidir. Avqustdan bəridir ki, Baxmutu ala bilməyən Kreml isə bugün nə əldən doyur, nə də yardan. Amerikanın Washington formatı ilə danışıqların yeni manevrini elan etməsindən sonra Rus ayısının dərisinə birə düşüb. Təsadüfi deyil ki, Paşinyanın KTMT samitində məlum kağızı imzalaması Rusiyanı Ermənistana qarşı sərt hərəkətlərə sövq edə bilər. Burada ən vacib məsələ isə Ermənistan ordusunda generalitet heyətin birbaşa 5-ci kalını işləməsidir. Yəni Rusiya tərəfi Washington formatından çəkindirmək, ha belə KTMT sülh məramlarının bölgəyə dislokasiya olunmasını təmin etmək üçün bu yollara əl ata bilər. Dinsiz erməninin öhdəsindən gəlməyə çalışan imansız Rusiyanın arxa bağçası saydığı Cənubi Qafqazda bu kimi silahlı insidentlərin olması isə birbaşa Paşinyan iqtidarının nüfuz dairəsinin sarsılmasına hesablanıb. Hər nə qədər baş nazir Nikol Paşinyan ölkədə Rusiyaya yaxın zabit heyətini qazamata bastırmağa çalışsa da, orduda ona qarşı çıxan yüksək çinli zabit heyətinin olması istisna olunmur. Hadisələrin yekunu ilə bağlı proqnoz vermək çətin olsa da, ordumuzun dünənki erməni təxribatına layiqli cavab verdiyi dəqiqdir. Ermənistan və onun havadarları növbəti dəfə fiyaskoya uğrayacaqlar. Sepah, pualar Ermənistan istiqamətinə göndərildi. Ermənistan hərbi bölmələrinin Dıx kəndi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusuna qarşı təxribata başlamasının ardınca İran İslam İnqilabı Korpusunun Telegram kanalları açıqlama yayıb. Axaras xəbər verir ki, açıqlamada Sepahın ölkənin şimal-qərb sərhədlərinə doğru pualar göndərildiyi bildirilib. İddia edilib ki, pualar kəşfiyyat tapşırığını yerinə yetirir. İran pualarının ölkənin şimal-qərbi deyərkən Azərbaycan və Ermənistanla sərhədə gəldikləri və buradan topladıqları kəşfiyyat məlumatlarını Ermənistana ötürəcəkləri şübhə doğurmur. Dığda atışma zamanı İran ordusu niyə hazır vəziyyətə gətirildi? Xəbər verdiyimiz kimi dünən saat 16:00 radələrində Ermənistan ordusunun Dıx kəndi istiqamətində yerləşən bölmələri Azərbaycan ordusunun bölmələrinə qarşı təxribat həyata keçirib. Axaras xəbər verir ki, atılan atəş nəticəsində ordumuzun 3 hərbiçisi şəhid olub. Azərbaycan ordusunun cavab tədbirləri nəticəsində isə Ermənistanın 4 əskərini məhv olduğu bildirilir. 6 əskər isə yaralanıb. Dıx kəndi istiqamətində ermənilərin minatanlardan və iri çaplı silahlardan istifadə ilə atəşi davam etdirdiyi və ordumuzun cavab tədbirləri gördüyü zaman Sepah əraziyə pualar göndərdiyini açıqladı. Bildirildi ki, İranın Azərbaycanla sərhəddə pua göndərilməsinin səbəbi kəşfiyyat məlumatları toplamaqdır. Sepaha bağlı kanallar isə İranın Azərbaycanla sərhəddə gətirilən qüvvələrinə ən yüksək döyüş hazırlığı tapşırığı verildiyi haqqında məlumatlar yaydı. Buna səbəb güya ölkənin suveren ərazisinə təhlükə ilə bağlı idi. Halbuki Dıx kəndi yaxınlığından İran sərhədinə qədər məsafə maşın yolu ilə 180 km-dən çox, hava yolu ilə isə 80 km-dən çoxdur. Görünür, provokasiya etdiyi təxribatı daha yaxından müşahidə etmək və Ermənistana güya hazır olduğunu göstərmək istəyirdi. Ancaq İranın davranışları onu göstərdi ki, Ermənistanı Azərbaycana qarşı təhrik edənlər onun arxasında heç vaxt sona qədər durmurlar.